gündür muharebe 2016 il. Aprilin 1'inden 3'sine çeten geceden başlayarak Azerbaycan ve Ermənistan silahlı qüvvələri arasında baş vermiş münaqişədir. 4 aprel Azerbaycan üçün 4 gündür şərəfli müharibənin il dönümüdür. 4 gündür müharibə zamanı Azerbaycan silahlı qüvvələrinin birləşmələri Goranboy rayonuna və Naftalan şəhərinə təhlükə yaradə biləcək. Talış kəndi ətrafındakı yüksəklikləri eləcə də Selsulan məntəqəsini azad edib Füzuli rayonu istiqamətində yerləşən Lələtəpə yüksəkliyini də nəzarəti ələ keçirdilər. Döyüşlər nəticəsində Azərbaycan silahlı qüvvələri Ağdərə Anamada güz istiqamətində yolların nəzarətdə saxlanılmasını təmin edib. Düşmən çoxlu itki verərək geri çəkildi. Şanlı Azərbaycan ordusu erməni cəsuslarına qan udurublar. 4 günlük aprel döyüşlərində 44 hərbiçimiz yaralanıb. 94 hərbiçimiz şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Aprel döyüşləri haqqında məlumat. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri arasında baş vermiş hərbi müsabiqə aparan döyüşlər Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında şahid imzalarla bəzi şiddətli döyüşlər idi. Döyüşlər Azərbaycan silahlı qüvvələri qələbəsi ilə nəsr edilmiş Tərtər rayonunun Talış kəndi ətrafında yüksəkliklər və Sevsulan kəndi Cəbrayıl rayonunun Tələbə Təpə yüksəkliyi və Covud Mərcanlı Coranbar rayonunun Gürlüstan kəndi, Tərtər rayonunun Qazaxları kəndi və Tərtər rayonunun Qovşan Madaqiz kəndləri istiqamətə yollar düşməndən azad olunmuşdur. Köksünüzü namert gülləsi dondu dininizə vətən nəğməsi dindi yanaları ahuna ləsi axar gözlərini yaşı şəhidlər Salan oldunuz azadlıq odunda Teymur Qasımov 1992-ci ilin 4 yanvar günündə Mingəçevir şəhərində anadan olub. Gizir Teymur Qasımov 2016-cı ilin aprel ayında Azərbaycan-Ermənistan təməz xəttindən baş verən atışma zamanı qəhrəmancasına şəhid oldu. Aprelin 9-u isə Teymur Qasımov doğulduğu Mingəçevir şəhərinin şəhidlər xiyabanında son mənzilə yola salındı. Dəfn mərasimində minlərlə şəhər şaşın ilə yanaşı şəhidin qulluq etdiyi hərbi hissənin əsgərləri və zabitlər də qatıldı. Dəfn mərasiminin sonunda yayılıb atəşi açıldı və Gizir Qasımov uğrunda şəhid olduğu torpağa tapşırıldı.